Ayır 24-ün əfrində xəbər vaxtıdır. Studiyada Günel Mənsimovadın axşamınız xeyir gününə əsas xəbərlərinə keçək. İran'da yaxın günlərdə yeni etiraz aksiyaları başlaya bilər. Birləşmiş Taxtların Müharibə Araştırmaları İnstitutunun iddiasına görə, İran hökuməti təmsilçiləri belə aksiyaların alınacağından əmin idilər. Artıq hökumət baş verə biləcək toquşmalardan sıxıltalanmaq üçün hazırlıq tədbirlərinə başlayıb. İranda bəzi təşkilatlar etiraz aksiyası keçirmək planlaşdırırlar. Birləşmiş Ştatların Müharibə Araştırmaları İnstitutunun yaydığı məlumata görə, təşkilatçılar artıq etirazlarla bağlı təbliğat kampaniyalarına başlayıblar. Onlar aksiyalarla bağlı elanları kağız valütalara yazır və paylaşırlar. Həmçinin institut İranın müxtəlif şəhərlərində baş tutacaq aksiyaların sentyabrın 16-sında başlayacağını iddia edir. Bu tarixin hicab qaydalarıdır pozduğuna görə həbs olunub. Bəşkəncan keçişində öldürülən gənc qadın Məhsə Əmininin qətli etdirilməsinin ilk dövlümünə təsadüf etməsi də sözü gedən iddiaların əsaslısız olmadığını sübut edir. Amerika Birleşik Devletleri Savaş Araştırma Enstitüsü raporlarına göre 16 Eylül 2023 tarihinde İran'da büyük halk hareketleri beklendiği beyan edilmiştir. Bu rapor muhtemelen 16 Eylül 2022 tarihinde polis nezaretinde öldürülen 22 yaşındaki Masa Emini isimli bayanın ölüm yıldönümüne tekamül etmesi açısından anma etkinlikleri adı altında büyük halk hareketlerinin organize edileceği anlamı taşımaktadır. Dolayısıyla Savaş Araştırmaları Enstitüsü bu raporuyla adeta istihbarat raporu verecesine böyle bir organizasyon yapılmakta olduğu ya da kuvvetle muhtemel ki yapılacağı yönünde bir değerlendirme üzerinden böyle bir kanıya varmış olabilir. Ee, 2022-16 Eylül'de başlayan Masa emini protestoları uzun müddet devam etmişti ee, protestoların başlamasından bir hafta sonra e, İran e, polisi İran resmi hükümeti bu olaylara müdahale etmiş ve e, müdahalelerde en az 50 kişinin hayatını kaybettiği çeşitli e, raporlarda e, beyan edilmiştir ee, bu e, can kayıpları dikkate alındığında 2019-2022 yılları arasında meydana gelen protesto gösterilerinde e, 1500 kişinin e, ölüm olayları e, yaşanması e, açısından en fazla can kaybının yaşandığı ikinci e, halk hareketi olarak kayıtlara geçmiştir. 2023-10 Eylül'de de böyle bir halk hareketinin beklendiği olması ve daha organize bir eylem zincirinin ard arda, arda şeklinde yorumlanabilir. Zira masa emini adeta sembolleşen bir isim olarak ön plana çıkmıştır. Ve protestocular ve bu protestocuları kullanmak isteyen uluslararası NGO örgütleri de bu konuda, eee bir e, çalışma yaparak eee olayların e, İran geneline daha büyük kitlesel eylemlə şəklə dönüşməsi üçün eee bir e, hazırlıq içərisində olabilecəkləri yöndə dəyərləndirilebilir. Digər tərəfdən İrandakı mövcud rejim etirazların qarşısını almaq üçün addımlar atır. Belə ki, institutun verdiyi məlumata görə rejim etirazçıların ailə üzvlərinin həbsini davam etdirir. Bundan başqa universitetlərdə Repressiyalar gücləndirilib. Təkcə avqustun 29-da ən azı 10 professor işdən çıxarılıb. Rejimin universitetləri hədəf alması isə səbəbsiz deyil. 3-cü keçən ilki aksiyalara daha çox ali məktəb tələbələri başlıq idi. Hakimiyyət həmçinin Kürdistan vilayətinin müxtəlif şəhərlərinin girişlərində nəzarət buraxılış məntəqələri qurdu. Kürdistan və Qərbi Azərbaycan vilayətlərinə təhlükəsizlik qüvvləri və helikopterlər yerləşdirildi. Bunun əsas səbəbi isə 2020-ci il sentyabrın 16-sından dekabrın 22-sinədək rejimə əleyhinə etirazların təxminən 21 faizi Kürdistan və Qərbi Azərbaycan əyalətlərində baş verməsidir. Buna baxmayaraq, əhali etiraz aksiyalarına böyük hazırlıq görür. Ekspertlərin fikrincə, İran daxilində tətbiq edilən qaydalar və sosial rifahın aşağı olması bu tərz aksiyaların tez-tez təkrarlanmasına, eləcə də hakimiyyətin devrilməsinə səbəb ola bilər. Xatırladaq, 2022-ci il sentyabrın 16-sında 22 yaşlı Məhsa Əmini İran rejiminin tətbiq etdiyi hicab qaydalarını pozduğuna görə hüquq mühafizə orqanları tərəfindən saxlanıldıqdan 2 saat sonra vəfat edib rəsmilər qızın ölüm səbəbinin infarkt olduğunu bildirsə də, yaxınları onun vəhşi cəsində döyüldüyünü deyirlər. Hadisədən sonra isə İranı geniş miqyaslı etirazlar bürüdü. İqtışaşlar zamanı yüzlərlə adam öldü.